Bizim qədim zamanlardan ta bugünümüzə qədər məişətimizin əksər hissəsini gil qablar təşkil edir. Məişət etnografiyasından olan söhbət açdığım iki gil qab, deməli, düyüdən hazırlanmış xörəklərin isidilməsi və bişirilməsində istifadə olunub. Bugün söhbət açdığım bu qablardan biri plov kırçanı adlanır. Deməli, bu qab orta əsrlər dövrünə aiddir. Yarım dairə forması, yəni formaca yarım dairə formasındadır və bir qulubdan ibarətdir. Bunun bir qulubu olması da, yəni bu qab ocağın üzərində və yaxud da ki, közün üzərində qoyularaq isidəndən sonra rahat götürmək üçün bir qulubuna istifadə edilmişdir. Və həm də kənarları basma naxışla bəzədilmişdir. Deməli, bu qabın içinə düyü tökülərək, yəni süzülmüş düyü və yaxud da ki, sonradan isitmək üçün düyünü götürərək bu qaba tökərək ocağın üstündə bişirdikdən sonra bunun üzərindəki düyü qazmaqlı, qəşəng qazmaq alındığına görə bu ad da həmin o addan, yəni onun məhsulundan alınmışdır ki, qazmaqlı pulov, yəni pulov kırçanı. İkinci qabımız isə çəngürü tavası adlanır. Bu, çəngürünün bişirilməsi üçün istifadə olunur. Çəngürü isə, yenə dediyim kimi, düyüdən alınmış, yəni düyüdən bişirilmiş şirniyyatdır. Düyü daşdan keçirilir, onun ununu, götürülmüş unu südlə qarışdırılaraq, şirniyyat qarışdırılaraq xəmir yoğrulur. Həmin xəmirlər kündəcik formasına salınandan sonra bu tava közün üzərində qızdırıldıqdan sonra həmin kündələr bunun üzərində qoyularaq bişirilir. Çəngürü ən ləzzətli şirniyyatlardan biri olmuşdur.